Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bugün Saxırdalan şəhərində 119 nömrəli marşrut dayanacağına yaxın belə bir iki otaqlı tam təmirli həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz gördüyünüz kimi tam təmirli, evdir, qazı, su işığı daimidir. Dayanacağa yaxın bir arzda yerləşir. Evə daxil olduqda burada solda yerləşir mətbəximiz. Mətbəx burada nəzərə tutulub. Çox gözəl səliqəli evdir. Burada yerləşir evimizin sanitar qovşağı. Bura evimizin otaqlarından birincisidir. Divarlara boydur, yeri laminatdır. Evimizin startlı qiyməti 40.000 manata təklif olur. Real müştəriyə təbii ki, endirim olmayacaq. Çəkdiyim otaq evimizin birinci otağıdır. Burada isə yerləşir evimizin ikinci otağı. Bura qonaq otağı kimi nəzərə tutulur. Evimiz yerləşir Xırdalanda Xəzinə restoranı tərəfdə. 119 nömrəli marşrut evin yaxınlığından keçir. Demək olar ki, qarşısından keçir. İki otaqlı həyət evidir. Həyət yoxdur. Qiymət 40.000 manatdır. Real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.